da bilərsən, qablarımız ordadır. Səni bugün işlədəcəm Şəbnəm. Olar. Da günahımdan keç. Ələkbər mənim, nə deyir Namiq mənim? İnanmır sizə. Son beşikdir də, ona görə son beşik yəni ki, yola verir. Necə qardaşsınız, necə qardaşsınız? Bax, indi Elnurun atası. Altı qardaş bir bacı, Allah sizinkilər də saxlasın. Maşallah, altı qardaş bir bacı, Allah qorusun. Buradan bacımı salamlayıram. Gətirərdiniz də bacını da. Bacım əməliyyat keçirdi. Nədən, nə olur? Sümü ilə bağlı. Bir balaca problem var. Allah kimi. Amma mən belə mehriban ailələr görəndə, bir-birinə bağlı ailələr görəndə çox sevinirəm. Allah sizi də xoşbəxt eləsin. Çox sağ olun. Ələkbər müəllimin oğlu məncə ilk dəfə efirdədir. Sizdə neçə uşaqdır? Məndə iki qızlı bir oğlandır. Aha, o da gəlinimizdir. Maşallah, gözəl gəlininiz var. İncə, mincə. Necə qaynatadır Ələkbər müəllim? Ata kimi. Ata kimidir, hə? Heç vaxt demir ki, bu nədə ay gəlin, bu nədə soyuq çayı qoydun qarşıma, götür apar. Heç irsəndiyi olub, düzdür, inanmağım gəlmir, amma qoy sual verim də. Evdə də. Çox şən adamdır. Çünki onda elə, böyüyündə elə, heç nə olmaz. Çox şəndir. Adətən elə insanlar hansı ki, məsələn, efirlərdə, teatrlarda, tamaşalarda biz onları güləriz görmüşük, hər zaman pozitiv görmüşük, onlar adətən bir az həyatda tanıyanda deyirsən ki, bir az qara qabaqdır, qaş qabaqlıdır. Ələkbər müəllimdə necədir vəziyyət? Yox, əslində, mən elə deməzdim. Çox ciddi xasiyyət var, ancaq çox mehriban insan. Çox mehriban insan. Mən elə bilirəm, onun dilində heç kim bizə bilməz. Siz nə işlə məşğulsuz? Çox gözəl. İncə sənə heç bir adəti olmayan bir insanı. Nəcə batanın yolunu getmədiniz? Atam özü məsləhət bilmir. Yolda tıxac idi. Yolda tıxac idi. Alınmadı. Alınmadı. Amma mənə elə gəlir ki, sizin ailədə hər kəsə bir azad fikir ruhu var, yəni azadlıq verilir. Nədən görürəm? Məsələn, mənə oxumaq istədi, Namiq müəllim ona dedi ki, oxu. Bir insan bu yolun çətinliyini görəndən sonra, bayaq diliş biz hazırlaşanda onu geyindirəm, mənə deyir ki, mama, mən heç vaxt aparıcı olmaram, mən ola bilmərəm. Deyirəm ki, qızım, niyə? Axı çətindir, mama, görürəm sən siz necə əziyyət çəkirsiniz. İstərsəm, bu işin içində olan insan həm o çətinliyi görür, həm də balasına nədənsə, o müğənnilər deyirəm, mən istəmirəm mənim. Tutaq ki, övladım müğənni olsun, ifaçı olsun. Ümumiyyətlə, mənim subyektiv fikrimdir ki, hər bəşər övladı dünyaya gələndə, göz açanda istedad da olur. Sadəcə olaraq, o istedadı tapmaq lazımdır, o istedadı açmaq lazımdır. Yəni, məsələn, siz bu sahədə olmasaydınız, mən ümidvar edim ki, digər sahədə də özünüzü tapacaqdınız. Çünki intellektual səviyyəmiz buna imkan yaradır. Çox sağ olun. Və mənanı da mənimlə uşaqlıqdan gördüm, həvəsi var. Və onun həvəsinin qarşısına, önünə mən səs çəkmədim. Gördüm ki, alınır. Bir də işitdim ki, neçə milyon mahnılarının, maşallah, baxışı var. Yəni, bu sevindir. Amma hər zaman tövsiyə edirəm ki, yəni, səhnədə öz davranışı ilə, əxlaqi keyfiyyətlərlə nümunə olmalı. Çünki onun çiğnləri üzərində böyük bir məsuliyyət də var ki, Namiq mənanın övladıdır. Yəni, mən həmişə hər zaman çalışmışam ki, məndən bilirdim ki, öncə Ələkbər mənim səhnədə var. Mən çalışırdım ki, ona baş ucalığı gətirim, uca başını bir daha uca edeyim ki, ona gözü kölgəli gətirməyim ki, mənə görə haradasa ona söz gəlməsin. Və düşünürəm ki, məna da elə o səmtdə irəliyir. Mən bütün ailəmiz adından... Yolu açıq olsun, yolu açıq olsun. Və bədaitən də söz eləm. Mən bütün ailəmizin adından sizə minnətdarım, Günay xanım. İcazə verirsiniz bədaitən deyirəm. Əlbəttə ki, əlbəttə ki. Hə? Siz burada olasaz və bədaitən söz eşidilməsin, buyurun.